Bugün Azərbaycan Xalq Hərəkatının xaricdə yaşayan hüquqşünas Qurban Məmmədovun çağırışı ilə 28 mayda saat 16:00-da icazəsiz aksiyası baş tutub. Aksiyada keçmiş müdafiə naziri Rəhim Qaziyev də iştirak edib. Rəhim Qaziyev jurnalistlərə açıqlama verərkən polislər tərəfindən saxlanılaraq naməlum istiqamətə aparılıb. Qeyd edək ki, noyabrın 2-sində Milli Şura 15:00-a aksiya təyin etsə də, sonradan təxribat ola biləcəyini əsas gətirərək aksiyanı təxirə salıb. Düşməsin, bu torpağın sahibi, bu torpağda müdafiə etməyə bacarmalıdır. Sən nə deyib Şuşağı? Sən nə deyib Şuşağı? Sən bilməzsən. Çox yaxşı. Bu da baxın. Nə var? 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 N